Şahin Ağayev Vahid Əhmədov haqqında. Və təəssüf ki, cəmiyyətdə mövqe çatışmazlığı böyrək və ürək çatışmazlığı kimi pis fəsadlar verir. Məsələn, Vahid Əhmədov, aqsaqqal adam, hamının yanında, hamının ürəyincə olmaq həvəsi onu gətirib elə vəziyyətə saldı ki, bundan sonra o, yaxasının üstündə şöhrət ordeni, altında, yəni ürəyinin başında töhmət ordeni gəzdirəcək. Əziz izləyicilər, dəyərli tamaşaçılar, həm də burada Mirşahinin insanlara, Azərbaycan ictimaiyyətinə müraciəti var. O müraciəti sizə deyəcəm və fikir bildirin. Vahid Əhmədovun siyasi xarakteristikası belədir ki, o həm yananın, həm də yalanın yanında olmağı sevir. Mirşahin Ağayev yazır. Məncə, 77 yaşlı Katrin Kalunla yaşında olan birisi elə özünü həmin fransız qarşı tək aparması yanlış və eybəcərdir. Dövlətin yanında olmaq lazım gələndə tərəddüd etmək olmaz. Vahid Əhmədova biz bunu öyrətməli deyilik. Vahid Əhmədov bəlkə də bu şəkildə özünü yaraşırlı görür. Like üçün baxmayaraq ki, bu yaşda nə layka, nə də laykaya lüzum var. Bunu Mirşahin Ağayev deyir. Zənn edək ki, bu şəkildə özünü bəyənir. Və orada mən baxdım efirdə, demək, Vahid Əhmədovla Mehman Hüseynov efirə verir ki, deyir, zənn edək ki, belə vəziyyətdə özünü bəyənir. Bəs ağzından süd iyi gələn bir internet əmzilisi ilə necə? Bəs ağzından süd iyi gələn internet əmzilisi ilə necə? İnternet əmzilisi yəqin ki, Mehman Hüseynovu nəzərdə tutur. Yoxsa indi ad səhmir, mən deyə bilmirəm, yəqin ki, söhbət elə ondan gedir. İndi özünə belə baxa bilir, gülməli görünmür. Tutaq ki, İsa Qəmbəri övladı utandırır. Axı Vahid Əhmədov da öz prokuror oğlunu utandırır. Cənablar və xanımlar, mövqeyinizi nümayiş etdirin. Mirşahin müzakirə demək müraciət edir, müzakirə çıxardır Azərbaycan ictimaiyyətinə. Deyir ki, cənablar və xanımlar, mövqeyinizi nümayiş etdirin. Populist çağırışla cəmaat deyəni deyirəm deyə ucuz xal dalında düşməklə ciddi iqtisadi siyasi fəaliyyət eyni deyil. Sosial şəbəkələrdən xüsusilə onun ən qeyri-ciddi segmenti olan ən azı Azərbaycanda belədir, Facebookdan asılı olmayın. Bir qara güruhun kontingentinə xoş olsun deyə maska taxıb gəzməməlisiniz. Onda əsl sifətinizi axtarıb tapmaq asan, bəlkə də heç mümkün olmayacaq deyə Mirşahin Ağayev bildirir. Əzizləyəcər, onu davam edirəm və o müraciət edir, çox xahiş edirəm müraciəti. Yəqin ki, təkcə öz realın tamaşaçılarına bildirmir. İndi mən orada baxdım, yəqin ki, realın yox, bütün Azərbaycanı nəzərdə tutub ki, görək bu insanlar hansı düşüncəni fikirləşdirir. Niyaz Nəsrullayev, Allah. Aqil bəy, sizin həmkarların bəziləri də Mirşahini həmişə dəstəkləyir, çünki eyni səviyyədədir. Suallarınıza cavab verəcəm, suallarınıza cavab verəcəm, əzizləyəcəm. Qoy, davam edin, çünki insanlar burada gözləyir. Əzizləyəcəm, çox xahiş edirəm, çox xahiş edirəm. Hərəniz bir dəfə bəyənmə işarəsi verin ki, qoy aktivlik və kanala da abunə olun. Çünki bizim statistikada göstərir ki, 101 min daimi izləyicimiz var, daimi izləyici 101 min YouTube-un statistikasında, amma onlar kanala abunə deyil. Sağ tərəfdə aşağıda kanala abunə ol düyməsi var.
abunə olun ki, bildirişlər gəlsin. Deyilənə görə maraqlı mövzular qoyuruq ortalığa, heç kimi tənqid etmədən, heç kimi söymədən. Və əziz izləyicilər, dəyərli tamaşaçılar, bir Şahin Ağayev yazır. Daha doğrusu çıxış eləyir Real televiziyasında. Axı siz vahidsiz, təksiz. Niyə eyni vaxtda hamı olmaq istəyirsiniz? Dövlətin ağzı əmzikli internet cocuqlarından daha ciddi platformaları, daha ciddi layihələri var. Daha ciddi platformaları var axı. Azərbaycan regionun lider dövlətidir. Avropanın enerji təhlükəsizliyində oynadığımız rolu təhlil etməliyik. Rolu təhlil etməliyik. Məsələn, Vahid Əhmədovun beyni cəmiyyətə prezidentin Bolqarıstana səfərini izah etmək üçün lazımdır. Bu həftə ən mühüm hadisələrdən biriydi. Orada tədbiri verir. Enerji Bakı Avropanın enerji paytaxtına çevrilir. Orada kadrlarda Cənab prezidentə, Azərbaycan Respublikasının prezidentinə Avropa siyasətçilərinin təşəkkürləri var. Yəqin ki, biz öyrəşmişik. Avropanın, nə bilim, baş nazirlər, siyasətçilər İlham Əliyevdən siyasi kurs öyrənirlər. Telefon nömrəsi istəyirlər. Əlbəttə bunu elə xarici, bizə Avropa dəyərlərindən dərs keçən dövlətlərin televiziyalarında görürük. Yəni bu, hər halda bunu nəzərdə tutur, əziz izləyicilər. Baxın, hörmətli tamaşaçılar, hörmətli Vahid müəllim, baxın, nə miqyasda, hansı dəyər ölçülərində nələr baş verir? Və Mirşahin Vahid Əhmədova Avropanı misal göstərir ki, Avropanın enerji paytaxtı Azərbaycandır. Və Vahid Əhmədov da bu yaşda, yəni Cənab Prezidentin Bolqarıstan səfəri, məsələn Bolqarıstan səfərin iqtisadçı kimi təhlil edib ictimaiyyətə verərdi. Belə sadə cəmaata meqo layihələri cəmaata izah etməkən əmzik-əmzik oynamamalıyıq. Düzdür, qocalıq ikinci uşaqlıq deyirlər. Burada əmzik-əmzik oynamamalıyıq və orada kadrlarda Mehman Hüseynovla Vahid Əhmədovun şəklini verir. Vahid Hüseynovun orada şəkli var, soskada bir şəkli var, onları verir. Orada nə bilim, soskada bantikdir. Mən o şəkilləri görməmişəm, Real TV-də görmüşəm, yəni Mirşahin danışanda görmüşəm. Heç məsləhət deyil, yəni ki, rejissor yəqin ki, buradan səsləri və o şəkilləri vermək lazım deyil. Demək, belə sadə cəmaata meqo layihələri izah etməkən əmzik-əmzik oynamamalıyıq. Düzdür, qocalıq ikinci uşaqlıqdır deyiblər, amma daha əmzik səviyyəsində, saça lent bağlamaq səviyyəsində yox. Və orada Mehman Hüseynovun şəkilləri vardı, bantik vurubdur. İndi mən o şəkilləri ilə realda gördüm. Yəni, başqa yerdə mən onu görməmişəm. Sətiraltı təhdidlər üçün siz çox qoca, sosial səbəblər isə çox, daha doğrusu sosial şəbəkələr isə çox etibarsız. Bir də oxuyuram, əzizləyicilər. Sətiraltı təhdidlər üçün siz çox qoca, sosial şəbəkələr üçün çox etibarsız. Sosial şəbəkələr çox etibarsız müstəvidi, daha doğrusu. Hörmətli millət vəkili. Məsələn, adama elə gələr ki, başına bir iş gəlsə, onun yanında minlərlə adam gələcək. Minlərlə adam olacaq onun yanında. Görürsən ki, yanında olan da elə o işdir. Bir də iş başında nə yazıb bilmirəm. Vəssalam, ona görə də. Əziz izləyicilər, dəyərli tamaşaçılar, suallardır, rəylər də çox gəlirdi bura. İndi mən bilmirəm hansını cavab verim. Əziz izləyicilər, mən bu xəbəri deyirəm. Bax, indi mən sizə xəbəri deyirəm. Mənim mövqeyimi bilmək istəyirsinizsə,
Mən burada hər kəsə mövqeyim verirəm, dəyərli izləyicilər. Vahid Əhmədovla bağlı mən elan etmişəm ki, indiyə qədər bir nəfər cəmsi şikayət edib, bir nəfər Qubadan. Qalan bütün millət, Moskva, Türkiyə, nə bilim, hər yerdən ancaq Vahid Əhmədova dəstək gəlir. Vahid Əhmədovun hamısı axsaqqal, hamısı savadlı, demokratik, düşüncəli, sözü həmişə tribunalardan deyən bir insan kimi xarakterizim, hamısı da deyirəm. Yaxşı, əgər Vahid müəllimlə bağlı mən bütün hamısı müsbət danışsam, digərinin tənqidini deməsəm, onda mən loyallıq, jurnalist, əziz izləyicilər, hər kəsə şərait yaratmalıdır. Mən düşmənin də açıqlamasını buradan deyirəm ki, müharibə ritorikası Azərbaycana qarşı müharibə, Koçaryan, Sarkisyan, nə bilim kim, onda belə çıxır ki, düşməndir, mən onun açıqlamasını verməyim. Siz burada yazır ki, mən Mirşahini tanımıram, mən Mirşahinlə bir yerdə oxumamışam, Mirşahinin öz mövqeyidir, Mirşahinin dedikləri ilə mən razılaşmıram, o Mirşahinin öz fikridir, mən razılaşmıram. Mirşahin platformalar deyir, Mirşahin məsələ qaldıra bilər ki, dövlət qarşısındakı, Azərbaycan televiziyaları, saytları, bütün şikayətçiləri qəbul etməlidir. O şikayətçi sənə ümidi yoxdur. Əgər ümidi olsaydı, 10 millərlə qazi hələ də veteran statusu ala bilməyib. Şuşada döyüşən insanlar hələ də qazi statusu kimə deməlidir dərdi? Sən sosial şəbəkəni, Mirşahin sosial şəbəkəni burada qeyri-ciddi adlandırır. Bəs hanı sənin ciddi tribunaların? Hanı? İnsanlar ciddi tribuna tanımır, yoxdur. Həm o insanların günahıdır, həm də tribunaların günahıdır və həm də dövlətin ideoloji ideyasını həyata keçirənlərin günahıdır. Nə eləməli? Vətəndaş avara qalıb. Bir dənə tribuna tanımır. Mən kontingenti böyük əksəriyyəti burada hərbçilər, döyüşənlər, əlillər, müharibə veteranları. Gedir Müdafiə Nazirliyinə haqqın tələb eləməyə polisdən qarşılayırlar. Gedir əlilliyin bərpa eləməyə Əmək və Sosial Müdafiəsi Nazirliyinə polisdən qarşılayırlar. Hüququn tapdalır, gedir, nə bilim, bərpa mərkəzinə polislə qarşılayır. Bəs o nə eləməlidir? Sosial şəbəkədə də dərdin deməsin, partlasın ürəyi. Yoxdur. Mən razılaşmıram Mirşahinov fikrinlə ki, Facebook, sosial şəbəkələr, internet belə çıxır ki, avara məkanıdır. Xeyr. Və bizə bu şəraiti yaradan Qərb, Amerika. Qəzetçilik vardı, yoxdur. O zaman qəzetçiliyi necə məhv elədilər? Əli Həsənov qəzet köşklərində, qəzet əvəzində bakuş satırdı, peçeni satırdı, nə bilim, iqruşka satırdı, bakuş. Vaxtında elə Mirşahin durub tribunadan deməliydi ki, belə olmaz. Bugün kitab, qəzet satmalı olduğumuz köşklərdə bakuş satırıqsa, Sabah Azərbaycan çox ciddi problemlərlə üzləşəcək. Bunu vaxtında deməlidir, bunu hamı deməlidir. İndi hamı durub, ağıl öyrədir. Hamı da bilirsiniz ki, aliqaqdır bu günləri. Aliqaqdır. Heç kim, heç kimin kitabını oxumur. Şikayətlər, problemlər, vətəndaş hara getməli? Sən vətəndaşı düşünmürsən. Yaxşı, əzizləyicilər, bu olmadı. Yəni, belə çox xahiş edirəm, əzizləyicilər, mən məcbur etmə. Mənim öz fikrim var, bütün daimi izləyicilərdə mənim fikrimi bilir, başa düşür. Görürsünüz ki, hər şey müstəqil danışıram, heç kimi də qarşıda öhdəliyim yoxdur. Heç kimə də hesabat vermirəm. Və salam. Mənim üçün dövlət var, dövlətçilik var. Bütün tənqidlərimi də dövlətçilik çərçivəsində mən o tənqid yaparıram. Yəni, mən ağılıma və ağzıma gələn danışmıram. Soruşursa, bəli, mən o mövqeylə razılaşmıram. Yəni, burada təhqir var, olmaz. İndi bunu deyib. Amma bəzi elə ifadələr var ki, məsələn, mən onları buradan oxumadım. Yəni, oxumadım. İndi siz bilərsiniz, Mirşahin Ağayev bilər, Vahid Əhmədov bilər, İsa Qəmbər. Görürsünüz ki, mən hər kəsin haqqında xüsusi ehtiramla, mən heç kimi sövmürəm, heç kimlə düşmənçiliyim yoxdur. Heç kimlə də, belə deyək də, mənim üçün bu dövlətin düşmənləridir mənim düşmənim. Ermənidir düşmənim, Farsdır düşmənim. Rusun şovinistidir mənim düşmənim, fransızdır mənim düşmənim. Burada başqa bir problemlər həyata keçirən insanlardır mənim düşmənim. Yaxşı, əzizləyicilər, bilmirəm, mən izah edə bilirəm fikrimi, yoxsa yox, amma mən burada yenə deyirəm, tərəf deyiləm, mən heç kimin tərəfi deyiləm. Fikir var, cavablarınızı verin. Mənim razılaşmadığım məqamları tənqid edirəm.